Ata sən mənim hər şeyim idin. Niyə qoydun getdin bizi? Heç olmasa yuxuma tez-tez gəl. Səni yuxumda gözləyəcəm. Azxəbər Dom xəbər verir ki, bu sözləri əməkdar artist Baloğlan Əşrəfovun oğlu Peyman Əşrəfov deyib. Mərhum sənətkarın oğlu atasının kişi kimi yaşadığını deyib. Bircə təsəllim bu oldu ki, kişi kimi yaşadın, kişi kimi də getdin bu həyatdan. Kişi kimi əyilmədən yaşamağı bizə sən öyrətdin.